Dağlı Qarabağ adlı inzibati ərazi Azərbaycan ərazisində mövcud deyil. Və əgər kimsə Dağlı Qarabağ adlı ölünü diriltmək istəyirsə, onu öz ərazisində dirilsin. Öz ərazisində Dağlı Qarabağ adlı qurum yaratsın. Respublika yaratsın. Cəmiyyət yaratsın. Biz də onu tanıyarıq. Ancaq Azərbaycanda yox. Bu məsələ öz həllini tapdı. Bunu mən deyirəm, Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı. Və hər kəs bu sözlərlə hesablaşmalıdır və hesablaşacaqdır.